Kandırmayın, yollanın Bakı Expo mərkəzinə. Orada nəhəng bir zeytun yığan aparat görəcəksiniz. Kaspiyan Agro sərgisi bilirsiniz ki, fəaliyyət göstərir. Mayın 18-dən itibarən, mayın 20-sinə qədər, yəni bugünə qədər. Və 18 may tarixindən itibarən Bakıda 15-ci Kaspiyan Agro kənd təsərrüfatı sərgisinə start verilib. Ənənəvi olaraq kənd təsərrüfatı istehsal vasitələrinin, tədarükçülərin, istehlakçıların, fermer və dövlət qurumları arasında təcrübə mübadiləsi, ünsiyyət və səmərəli tərəfdaşlıq platforması kimi özünü doğrultmuş Kaspiyan Agro sərgisində 24 ölkədən 449 iştirakçı təmsil olunub. Düzdür, mən də qeydiyyatdan keçdim. Hər il çalışıram, gedim. Çox maraqlı olur. İlk dəfə elə suvarma dronunu məhz orada görmüşdüm. Bir neçə il bundan əvvəl. Və bu dəfə nəsə qeydiyyatdan keçdim, amma vaxtım olmadı getməyə. Və sərgidə digər maraqlı texnikalarla bərabər deməli, New Holland şirkətinə məxsus olan, mən gördüm bu aparatı, zeytun yığan kombayn olub. Nəhəng bir kombayndır, yaxınlaşır ağaca özü və toplayır zeytun. Əsl bizə lazım olan məsələdir. New Holland Brow 9090X adlanır. Zeytun yığan kombayn ölkə üzrə öz sinifində unikal texnikadır və bu ilki sərgidə şirkət yerli bazarda unikal olan 3,2 tonluq GPS sistemi və ərazi reliefinin izlənməsi sisteminə malik olan nəzarət monitorları ilə təchiz edilmiş qoşulan tip innovativ ağıllı Kaspardo Campo 32 dərman səpəni də nümayiş edir. Yəni, bu da artıq bu ona gətirir ki, insanlar daha az əziyyət çəkəcəklər, daha çox bax, belə maşınlar, belə kombaynlar bu işləri görəcəklər. Əgər kombayn və cihazlardan danışmaq.